Gürcək xanım, indiki məqamda Azərbaycanda ictimai siyasi vəziyyətini necə şərh edərdiniz? Çox ciddi sosial gərginlik var və bu gərginlik hər gün artmaqdadır. Bu gərginliyin indikatorları göz önündədir. Hər gün ölkənin müxtəlif bölgələrində sosial etirazlar baş verir. Xüsusilə Bakı şəhərində sosial etirazlar artan dinamikayla deməli qarşımızdadır. Çox üzücü, çox ürək parçalayan bir haldır ki, bu sosial etirazların önündə cəmi bir neçə ay öncə bizə qələbə sevincini, möhtəşəm zəfəri yaşadan qazilərimiz gəlir, şəhid ailələri gəlir. O ailələrin problemlərinə dövlət səviyyəsində olan biganəlik doğrudan da dözülməz haldır. Bununla Azərbaycan xalqı barışmamalıdır və düşünürəm ki, barışmayacaq da. Hərbiçilərimizə olan haqsızlıqla barışmaq əsla mümkün deyil. Müharibədən öncə deməli hərbiçilərimiz cəfə bölgəsinə xidmət edən hərbiçilərimiz öz vəzifə maaşlarının iki mislini aldıqları halda bu gün onların vəzifə maaşlarının böyük əksəriyyətinin deməli vəzifə maaşlarına edilən əlavələr yalnız 50% təşkil edir. Yalnız bilavasitə Rus sülh məramlıları ilə təmas xəttində və sərhəddə yerləşdirilən hərbi qulluqçularımız əvvəlki qaydada əmək haqlarını alırlar, amma hərbiçilərin böyük əksəriyyəti əvvəlkindən daha az əmək haqqı alırlar, yəni artımın yalnız 50% saxlanılıb. Bu da dözülməz haldır, çünki həmin hərbiçilərimiz bugün daha çətin vəziyyətdədirlər. Birincisi, erməni tərəfinin hücumları hər an real ola bilər. Dəfələrlə belə insidentlər olub. Digər tərəfdən bundan da daha təhlükəli vəziyyət minalarla bağlı yaranıb. Çünki bugünə qədər baxmayaraq ki, Azərbaycan tərəfi erməni tərəfinə çox böyük jestlər etdi, güzəştlər etdi, hətta terrorçuları belə azad etdi, hətta onlarla Azərbaycanı qətlə yetirən sərras nişançını, snayper qadını, Maral Naşaryanı belə azad edib Livana qaytardı. Amma bunun qarşılığında bugünə qədər Azərbaycan tərəfinə mina xəritələri təqdim edilməyib və həm bu səbəbdən mina xəritələrinin Azərbaycan tərəfindən, Azərbaycan ordusundan gizlədilməsi səbəbindən bizim çox sayda itkilərimiz var. Hərbi qulluqçularımız, zabitlərimiz, əskərlərimiz minaya düşərək həyatlarını itirirlər. Bunun siyasi tərəfi çox ağrılıdır. Bir daha deyim ki, Azərbaycan tərəfindən bu qədər adımlar atıldığı halda bir mina xəritə, minalama xəritəsinin o sahələrinin deməli mina xəritəsinin Azərbaycanda təqdim edilməməsinin siyasi anlamı çox böyükdür. Yəni bu deməkdir ki, biz ermənilərin istənilən istəyinə, təklifinə, deməli tələbinə uyuruq, onları icra edirik, amma bunun qarşılığında ən önəmli humanitar bir məsələdə belə bizim istəyimiz və deməli təklifimiz nəzərə alınmır. Və digər tərəfdən çox ağır bir faciəvi situasiya yaranır ki, çox sayılı hərbiçilərimiz məhz minaya düşərək həyatlarını itirirlər. O baxımdan bu vəziyyətdə hərbiçilərə olan bu münasibət iki qat ağırdır. Ondan başqa Azərbaycan insanının sosial durumu, yəni hətta o müharibədə iştirak etməyən insanlarımızdan söhbət gedir. Onların da sosial durumu çox ağırdır. Bütövlükdə ölkə vətəndaşlarının vəziyyəti çox ağırdır. Karantin dövründə ölkə iqtisadiyyatı kiçilib, çox sayda iş yerləri bağlanıb, insanlar gündəlik qazanclarından məhrum olublar və nəzərə alsaq ki, Azərbaycanda işləyən əhali onsuz da azdır. Ülkədə əmək qabiliyyətli 5,2 milyon əhalinin yalnız 1,6 milyonu daim iş yerinə malikdir və nəzərə alsaq ki, həmin o 1,6 milyon işləyən vətəndaşın da yarıdan çoxu 343 manata qədər əmək haqqı alır. Aydındır ki, Azərbaycanda Azərbaycan vətəndaşlarının təxmini demək olar ki, bəlkə 60-70% hal-hazırda çox böyük ehtiyac içində yaşayır ən azı. Çünki yerdə qalan insanlarımız zaten işləmirlər, onlar ümumiyyətlə aylıq gəlirlərdən məhrumdurlar və pensiyalar da hədsiz dərəcədə aşağıdır. Yəni o minimum pensiya 200 manat təşkil edir, minimum əmək haqqı 250 manat təşkil edir. Üstəlik biz bilirik ki, hər il pensiya yaşının artırılması hesabına hər il 10 minlərlə insan pensiya yaşına çatmış insan pensiyadan məhrum olur. Bütün bunlar üst-üstə çox acınacaqlı bir durum yaradır. Təsəvvür edin, bölgələrdə ümumiyyətlə iş yeri yoxdur. Bölgələrdə zavodlar, fabriklər fəaliyyət göstərmir. Digər dövlət müəssisələri məhdud sayda fəaliyyət göstərirlər. Və bölgə insanları bir qayda olaraq deməli, yaşlı ailə üzvlərinin pensiyalarına
ümidlərini bağlayırlar, o pensiya hesabına dolanışıqlarını təmin edirlər. İndi təsəvvür edin, həmin insanların da böyük bir qismi pensiyadan məhrum olur və onların pensiyası çox aşağı səviyyədədir və bununla paralel başqa bir proses gedir. Qiymətlər od tutub yanır, qiymətlər çox böyük sürətlə artır. İnflasiya doğrudan da yüksəkdir. Yəni bununla hara gedir Azərbaycan? Çox təəssüf hissi ilə qeyd edim ki, bu Azərbaycanı sosial partlayışa aparır. Bu Azərbaycanı sosial gərilməyə aparır. Gətirib çıxarıb artıq ölkə sosial baxımdan tam gərilmiş vəziyyətdədir. Əsəblər tarıma çəkilmiş bir vəziyyətdədir və elə bir durum yaranıb ki, insanlar artıq bundan sonra hansı addım atacaqlarını belə kəstirə bilmirlər. Çünki evində övladını deməli zəruri qida ilə təmin edə bilməyən, övladı ac olan valideynin hansı addım atacağını öncədən proqnozlaşdırmaq çətindir. Sosial şəbəkələrdən insanların, ehtiyac içində olan insanların yalvarışlarını eşidirik, çağırışlarını eşidirik. Hətta çox ürək ağrısı ilə bunu deyirəm. Ürək parçalayan mənzərədir. Qazilərimizin müraciətlərini eşidirik. Onların ailə üzvləri ehtiyac içindədir. Onların övladları çörək tapmırlar, acdılar. Onların bədənlərində qəlpələr var. Onların bədənlərində bu müharibənin ağır izləri var. Ancaq onları müalicə etdirən belə yoxdur. Bir çoxlarına hətta əlillik belə verilmir. Əlini, qolunu itirən, çox ağır xəsarət alan hərbiçilərimizə və ya müharibə iştirakçılarına üçüncü qrup əlillik verirlər. Bəzi hallarda ümumiyyətlə əlillik verməkdən imtina edirlər. Bu çox ağır bir durumun göstəricisidir və bu gələcəkdə çox ağır bir situasiyanın yaranmasına dəlalət edir. Onun işartılarıdır. Təbii ki, biz belə bir situasiyanın yaranmasını arzulamırıq, Milli Şuru olaraq bunu arzulamırıq, öz adımdan bunu arzulamıram, amma nə yazıq ki, Azərbaycan hakimiyyəti ölkəni bu duruma sürüklüyür. İnsanlar nə edə bilər? İnsanlar acıdır, insanlar işləmir, karantin səbəbi ilə mövcud olan az sayda iş yerləri belə bağlanıb, insanlar gündəlik ehtiyaclarını belə, övladlarının ərzaq təminatını belə təmin edə bilmirlər və üstəlik qiymətlər də artır, hər gün qiymət artımı ilə rastlaşır. Bax, indi bayramdır və siz Azərbaycan insanlarının qapısını döysəz görərsiniz ki, bir çox ailədə bayram ovqatı yoxdur, ümumiyyətlə insanlar bayramı qarşılaya bilmirlər. Çünki aydındır ki, ərzaqın qiyməti çox bahadır və şirniyyatların qiyməti çox bahadır. Belə bir vəziyyətdə təbii ki, insanlarda bayram ovqatı da ola bilməz. O baxımdan çox təəssüf ki, ölkə qarşısı alınmaz, sosial xaosu sürüklənir və təəssüf ki, Azərbaycan hakimiyyəti bu xaosun qarşısını almaq istiqamətində heç bir addım atmır. Heç olmasa qazi ailələrinə, şəhid ailələrinə diqqəti, qayğını artırmaqla insanların o damarına basmazdılar. Heç olmasa insanları bir balaca o mənəvi baxımdan əzməzdilər. İndiki vəziyyətdə isə doğrudan da bu çox ağrılı bir mənzərədir ki, cəmi 3 ay, 4 ay bundan öncə ərazi bütövlüyümüzün bərpa olması istiqamətində, vətən torpağının azadlığı istiqamətində canını vermiş şəhidlərimizin ailələri bugün ehtiyac içindədir. Qazilərimiz bugün ehtiyac içindədir və düşünürəm ki, bu Azərbaycan insanı, onsuz da ac, onsuz da sıxıntılarla üz-üzə olan, onsuz da səfalətə sürüklənmiş Azərbaycan insanının üzərinə həm də əlavə bir mənəvi güc qoyur, mənəvi basqı rolunu oynayır. Gültəşin xanım, Azərbaycanda əfsər ancamı gözlənilər və bununla bağlı müxtəlif insan haqları, təşkilatları, siyahlar hazırlayıblar, təqdim ediblər, müzakirə aparıblar. Gözləyirsinizmi ki, Azərbaycanda bir siyasi məhbus siyasında da bir dəyişiklik olsun, müsbətə doğru ən azından bir neçə siyasi məhbusun azadlığa buraxılması? Var mı gözləntilər? Bir neçə siyasi məhbusun azadlığa buraxılması heç nəyə dəyişməyəcək. O, nə ölkədə iqtidar-müxalifət münasibətlərində olan gərginliyin aradan qalxmasını, ən azı o gərginliyin səngiməsinə də xidmət etməyəcək. O siyahıda 150 nəfərdən çox insanın adı var və o siyahı bütövlükdə qapadılmalıdır. Siyasi məhbus ayıbı Azərbaycanın üzərindən silinməlidir. Siyasi məhbus utancı Azərbaycan dövlətinin üzərində bir ləkə olaraq qalmaqdadır. Biz Avropa Şurasının üzvü olan yeganə ölkəyik ki, hal-hazırda həbsxanalarımızda 150-dən çox siyasi məhbus var. Və bu insanların böyük əksəriyyəti inanclı insanlardır, inanclı məhbuslardır. Bu insanlar arasında Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvləri üstünlük təşkil edir siyasilər arasında. Bu insanların arasında jurnalistlər var, bunların arasında hətta yəni heç bir suç sahibi olmayıb, sadəcə olaraq siyasi fəaliyyətinə görə, mövqeyinə görə şərlənən insanlar var. O insanlar arasında Tərtər məhbusları var, Gəncə məhbusları var, Nardaran məhbusları var. Bu doğrudan da utanc verici bir haldır ki,
21-ci əsrdə bütün dünyanın xüsusilə COVID adlı bir bəlayla üzləşdiyi, onunla mücadilə verdiyi bir vaxtda Azərbaycan həbsxanalarında günahsız insanları, fərqli mövqeyinə görə günahsız insanları saxlayır və bu ölkəmiz üçün doğrudan da böyük bir utanc mənbəyidir. Və xüsusilə də ona görə mən bunu ürək ağrısı ilə deyim ki, biz Qarabağ torpaqlarının bir qismini azad etmişik. Yəni Qarabağın özü olmasa da ətrafındakı bölgələri işğaldan azad etmişik. Qarabağın özünün taleyi isə hələ də naməyən olaraq qalır. Və Qarabağın özünün taleyinin həll olunmasında siyasi həll, siyasi komponent üstün rol oynayacaq. Çünki Rus qoşunları artıq bölgədədir, yeni hərbi əməliyyatlardan danışmaq mümkün deyil. O baxımdan məhz Azərbaycan tərəfi siyasi baxımdan güclənməli və ermənilər üzərində mənəvi siyasi üstünlüklər əldə edərək Qarabağın taliyi ilə bağlı son sözünü deməlidir. Amma bugün Azərbaycanın həbsxanalarında 150-dən çox Azərbaycanlının siyasi məhbus olaraq saxlanıldığı bir vaxtda təbii ki, biz insan hüquqları baxımından ermənilərdən daha pis rakursda təqdim olunacaq. Ermənilər tərəfindən bütün dünyaya irtica rejimi olaraq təqdim olunacaq. Bu da bizim Qarabağın siyasi həlli ilə bağlı şanslarımıza çox ciddi zərbə vurur. Ona görə də mən çox ümid edirəm ki, Azərbaycan siyasi hakimiyyəti o imitasiya xarakterli adımlardan çəkinəcək. 3 nəfəri azad edib onun ardınca 5 nəfərin həbsinə fərman verməyəcək. Mən çox ümid edirəm ki, bu dəfə siyasi məhbus probleminin həllinə bu sərəncamı əhəmiyyətli töhfə verəcək. Mən buna ümid edirəm və əslində Azərbaycanı düşünən, Azərbaycanın dövlət maraqlarına, milli maraqlarına çıxış edən iqtidar bir mənalı olaraq bu addımı atmalıdır və bu əfsərən canlı bütün siyasi məhdusları azadlığa qovuşdurmalıdır. Gültəşin xanım, istər siyasilərin, istər jurnalistlərin və elə sizin özünüzün də inanmadığınız halda məhkəmədə qalib gəldiniz və övladınıza qarşı qoyulmuş çıxış aradan qaldırıldı. Bunu necə dəyərləndirirsiniz və belə bir sual ortaya çıxır, nə qədər etik olmasa da bu qərarı hər hansı bir gözləntinin qarşılığında mı veriblər, yoxsa artıq Azərbaycan məhkəməsində bir ədalət və ya hər hansı bir siyasi baskı oldu deyə, yəni təzyiqlər oldu deyə məhkəmə bu qərarı verməyə məcbur qaldı? Azərbaycan məhkəmələri heç kimdirlər. Yəni Azərbaycan məhkəmələri sadəcə bir məsləhət teatrı rolunu oynayırlar. Təbii ki, hakimlərin də ürəyindən keçə bilər ki, pislik etməsinlər, ancaq onların siyasi iradələri yoxdur. Onlar müstəqil iradə sahibləri deyillər. Ona görə prezident administrasiyasından verilən qərarların icrası ilə məşğullar. O baxımdan məhkəmələrin ədalətindən danışmaq ümumiyyətlə gülüncdür. Oğlumun mənimlə bağlı bütün siyasi qərarlar, digər siyasi qərarlar, o cümlədən oğlumun xarici çıxışına qadağa qoyulması ilə bağlı siyasi qərar İlham Əliyev tərəfindən verilmişdi və onun ölkədən çıxışına razılıq da İlham Əliyev tərəfindən verilib. Yəni bu bir mənalı olaraq ali siyasi rəhbərliyin deməli qərarıdır və bu qərarı sadəcə olaraq məhkəmələr icra edirlər və kağıza köçürürlər. Amma niyə icazə verilir və bunu niyə deməli açılım adlandırmıram, niyə bunu xüsusi bir müsbət adım kimi qeyd etmirəm? Çünki bilirsiniz, vaxtaşırı olaraq bizə münasibətdə, siyasi müxalifətə münasibətdə Azərbaycan hakimiyyəti o plankanı o qədər yuxarı qaldırır ki, təzyiqləri, repressiyanı, təqib səviyyəsini o qədər yuxarı qaldırır ki, sonradan bir adım geri çəkiləndə onu cəmiyyətə açılım kimi təqdim etsin, böyük bir yaxşılıq, jest kimi təqdim etsin. Amma baxın, söhbət nədən gedirdi? Söhbət mənim özümə qarşı təzyiqlərdən getmirdi. O təzyiqlər qüvvəsindədir, o təzyiqlər qalır və əsla azalmır. Söhbət mənim 16 yaşlı uşağımın həyatının, gələcəyinin məhv olmasından gedirdi. Yəni, uşağın bugünə qədər Azərbaycanda ikinci belə bir nümunə varmı ki, siyasi müxaliflərin övladlarının, övladları Avropada universitetə daxil olsunlar və onları təsir almaq üçün ölkədən buraxmasınlar. Azərbaycan tarixində belə ikinci bir nümunə olmayıb. Ona görə də yəni hansısa bir mərhələyə qədər mənə təzyiq imkanı kimi bundan istifadə edədilər. Çünki zaten biz özümüz onu hazırlamışdıq ki, uşaq getməyəcək və bir il burada oxuyandan sonra, 18 yaşı tamam olandan sonra artıq ona heç kim maniyyət öyrədə bilməz. Və görünür, anladılar ki, bununla məni sındırmaq mümkün olmadı, bununla mənə hansı bir formada təzyiq göstərmək mümkün olmadı. Sadəcə hakimiyyətin öz arxivinə, aktivinə özür istəyirəm, yazılır bu əməl. Ona görə də hansı bir mərhələdə uşağın gələcəyindən bağlı, uşağın taliyini məhv etmək niyyətindən əl çəkdilər və bu vaxta qədər
təbii ki, uşağa da çox böyük pisliklər ediblər, amma bundan sonra heç hansı ki, bundan... onun sosial şəbəkədə paylaşdılar və hakimiyyət saytlarda pullu və kafelərdə və bunları PR etdilər. Bəli, PR etdilər. Bilirsiniz, çox iyrənc məsələdir. O qədər uşağın, deməli, təsəvvür edin, 16 yaşın, 15 yaşında olan uşağın hətta bir il bundan əvvəl sosial hesablarını, sosial şəbəkə hesablarını çəkir, kəsirsən, deməli, həq edirsən, oğurluyursan, onu o sosial şəbəkələrdə paylaşırsan, orada öz orada nə var ki? Yəni, oliqarx övladı kimi təqdim edirsən, orada bir villa yoxdur, orada bir yaxda yoxdur, orada bir maşın yoxdur, heç ucuz maşın belə yoxdur, mənim avtomobilim əlimdən alıblar, avtomobilim həbsdədir. Uşaq məktəbdə dostlarımla deməli, zarafatlaşır. Uşaqdır da 9-cu sinifdə oxuyur. Gizlən paç oynayırlar. Onu çəkib sən oliqarx həyatı kimi təqdim edirsən. Məktəblilərin məktəbli paltarında məktəbdə deməli, və ya bir kafedə tutalım ki, uşaqların orada bir dönər yeməsini, bir əylənməsini sən onu oliqarx həyatı kimi təqdim edirsənsə, bu insanlar tərəfindən də bir necə deyirlər, nifrətlə qarşılanır. İnsanlar tərəfindən də bir ikra hissi doğurur. Yəni oliqarx həyatı keçirən insanın Londonda mülkləri olmalıdır, Praqada deməli biznes olmalıdır, dünyanın dörd bir yanında offshore hesablarda hesab olmalıdır, Dubai'da əmlakı olmalıdır, heç olmasa Azərbaycanda bir villası olmalıdır, heç olmasa bir 100 min dəyərində bir avtomobili olmalıdır. Bütün bunlar yoxdursa uşaq məktəbdə dostlarla gizlən paç oynayır və məlum olmuş ki, bu Gültəkin Hacıbəylinin oğlunun oliqarx həyatı deməkdir. Yəni bu təbii ki, iyrənc hərəkətdir. Bu çox belə hakimiyyət özünü bununla rüsvay etdi, rəzil etdi və görünür sonda insanların reaksiyasını da gördü, o sosial şəbəkələr üzərindən reaksiyanı da gördülər və anladılar ki, bundan hədəf, məqsəd məni sındırmaq idisə bundan ayrı olmurlar, amma əksinə uşağın taleyini sındırmaqla cəmiyyətin nifrətini qazandılar. Ona görə də geri çəkildilər. İstənilən halda müsbət kimi dəyər, müsbət adım kimi dəyərləndirirəm. Ən azından uşaq istədiyi universitetə təhsil ala biləcək, Avropaya gedə biləcək. Amma çox ümid edirəm ki, yəni belə xırda addımlarla bizim yəni Azərbaycan cəmiyyətini aldatmağa cəhd etməyəcəklər. Yəni imitasiya xarakterli addımlarla deməli insanlarda fərqli gözləntilər yaratmağa cəhd etməyəcəklər, real addımlar atacaqlar və real addım kimi mən qarşıdan gələn sərəncamını görürəm. Çox ümid eləyirəm ki, bu sərəncamla bizim onlarla siyasi məhbusumuz, çox istəyərdim hamısı o cümlədən inanclı məhbuslar, Hacı Talih deməli və digərləri, o cümlədən Gəncə məhbusları və təbii ki, bizim deməli AXCP-nin gəncləri, bütövlükdə siyasi məhbuslarımız azad olsun.